Allah bari fazla olmuyor. Sıfasızlığı gelmiş abi. Onu benim ölmeye bir fazla bir dayı kimi öz fazla olma rəhmə toplayıram. Onunla fəxr edirəm ki, həqiqətən mənim bacı oğluyum. Bir dayı oğlu təriflərlə bacı oğlu. Bacı oğlu həqiqətən təmiz, qəlbi təmiz, sadə, gözəl bir uşaq idi. Anası üçün, biz üçün. Çok yaxşı oğlan idi. O həqiqətən vətən yolunda dedi ki, gedəcəyəm, buluşacağım, sevir beni, dəyir, ölümə kimi. Vallahi deyirəm sizə ki, o deyir ki, ilk mənbəl qayıtma olayım, o yaralanmışdı. Ona biz dedik, kifayətlisən, vuruşmuşsan, xəstəsən, sağalmamışsan, deyirdi, yox, mən dostlarım orada qaldı, mən turistlə gedməli. O canı əda elədi, vətən yolu, torpaq yolu. Allah mənə bacı oğlumu rəhmət etsin. Allah bütün şeyə qədər. Allah ruhunu şadlı etsin. Biz onu yaşayacağız. Onun əsgər yoldaşları var burada. Onlar şahidlər, bilirlər ki, nətər qəhrəman oğlan oldu. Allah onu rəhmət etsin. Amin. Mənim bacı